Kelbeden, kelbeden dağlar diyor. Eşk olsun o demetlere, eşk olsun üstünlere. Gölge yatırlar. Salam əleyküm. Laçın rayonundan Ağzabədi rayonuna salamlar göndərirəm buradan. Ağzabədi rayonu Sürü kəndindənəm. Sürü kəndində yaxşı qardaşların hamısına buradan salamlarımı göndərirəm. Bib oğlu, xal oğlu, day oğlu, hamısına buradan salamlarımı göndərirəm. Allah sizin canlarınızı sağ eləsin, qardaşlar. Kəlbəcərdən salamlayıram Azərbaycan xalqını. Ağzabədi rayonu. Sürü kəndi. Eşk olsun Ağzabədi oğlanlarına. Eşk olsun Sülü oğlanlarına. Yaxşı. Laçından Ağzabədiyə assalamu aleykum. Salam olsun bizi kənardan izləyib bizimsə görə bilmədiyimiz şəhidlərimizə. Salam olsun bizim üçün gecə gündüz əllərini səmaya açıb bizim üçün dua edən analarımıza, bacılarımıza. Salam olsun ümməti Muhammədə. Lənət olsun Müslümanın qanına susamış, lənət olmuş düşmənə. Lənət taxsan inna Allah mənə. Laçın, laçın, laçın məni. Şuşadan Ağcabədi əhlinə salamlar göndəririk. Bütün valideynlərimizin hamısının əlindən öpürük. Yəni, vətən üçün də nə eləmişiksə, indən belə də eləməyə hazırıq. Şuşadan Ağcabədilərə salam, öpürük. Bütün valideynlərin əllərindən öpürəm. Bizə dəstək olan xalqımıza da təşəkkür edirəm. Var olun. Şuşadan Ağcabədi əhlinə hamısına salamlar göndəririk. Bütün valideynlərin əlindən öpürük. Və Ağcabədin bütün əhlinə bir daha Bax, o cındırların bayrağını belirləyərik. Salam aleyküm. Hər kəsi salamlayıram. Azərbaycan xalqını təbrik edirəm. Axır ki, bu qələbə bizə nəsib oldu. Mən buradan bütün Ağcabədi əhlini salamlayıram. Ağcabədi könüllülərini salamlayıram. Öpürəm, qardaş. Təbrizi, Həsəni, sonra Şəmistanı, ümumiyyətcə bizlə çin-çinə döyüşən qardaşların hər birini salamlayıram, bağırma basıram. İnşallah az bir müddətdə qayıdırıq öz vətənimizə, Ağcabədimizə. Orada görüşüb, oturub hamımız yeyib içirik. Çox sağ olun, öpürəm, var olun. Qələbə bizləndir. Ay yurd yuvasından elimiz aralanıb, otdan alovdan üzümüz qaralanıb, qartalımın bir qanadı yaralanıb, biz ona dərman gedirik almağa, qartalımın bir qanadı yaralanıb. Eşk olsun Ağcabədiyə. Bu cındırlar hələ bu da azdır, şərəfsizlər bunlar.